Necəf bəy, deməli qanunvericilik aktlarında dəyişiklik edilib və bununla bağlı normativ hüquqi aktları Prezident İlham Əliyev imzalayıb. Biz istəyərdik ki, bu dəyişikliklərlə bağlı əsas önə çıxarılası nələr varsa bunu bir qısaca danışaq, tamaşaçılara da sadə formada izah edək. Bildiyimiz kimi 2019-2024-cü illərə əhatə edən dövlət proqramından irəli gələn məsələlərlə bağlı narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə sahəsində mühüm layihələr həyata keçirilir və əsas məsələlərdən biri də bu qanunvericilik bazasının möhkəmləndirilməsi ilə bağlıdır. Hansı ki, müzakirə mövzusuna çevrilən son dövrlərdə sosial şəbəkələrdə siz də qeyd etdiniz ki, güya ki, bəzi şəxslər səsləndirirlər ki, narkotik vasitələrlə bağlı müəyyən dərəcədə cəzalar yüngülləşdirilib. Amma bu belə deyil, tam gələcəkdə narkotik vasitənin qanunsuz dövriyyəsi ilə bağlı mübarizədə hansı ki mövcud vəziyyətdə yeni dəyişikliklər narkotik vasitənin qanunsuz dövriyyəsi ilə mübarizənin gücləndirilməsi istiqamətində mühüm əhəmiyyət kəsb edir. Burada qısa bir açıqlama vermək istərdim bir hüquqşünas kimi. Burada şəxsi cinayət məcəlləsinin 234.1-ci maddəsində qeyd olunan şəxsi istehlak miqdarının artıq sözü xeyli miqdarda sözü ilə əvəzlənib. Və bundan əlavə olaraq xüsusilə külli miqdar sözü əlavə olunub, hansı ki cinayət məcəlləsinin müvafiq narkotiklərin qanunsuz dövriyyəsini nəzərdə tutulan maddələrinə. Bu nə deməkdir? Hansı ki şəxsi istehlak miqdarından az miqdarda narkotik vasitələr üzərində gəzdirən şəxslər əvvəllər inzibati xətalar məcəlləsinin 206-cı maddəsi ilə inzibati məsuliyyətə cəlb olunurdu. Həmin şəxslər məhkəmələrin qərarı ilə ya 350-400 manat miqdarında cinayət cərimələnirdi inzibati qaydada və ya 2 ay həmin şəxsin şəxsiyyətindən və işin hallarından asılı olaraq 2 aya qədər inzibati qaydada həbs oluna bilirdi. Hansı ki bu miqdar yeni qanunverici ilə müəyyənləşdiriləcək və artıq cinayət məcəlləsinin 234.1-ci maddəsini nəzərdə tutulan əməli törətmiş şəxslər inzibati qaydada məsuliyyətə cəlb olunacaq. Burada məqsəd ondan ibarətdir ki, hansı ki narkotik vasitələrin aidiyyətinə çevrilmiş şəxslərin islah olunması və müvafiq dərəcədə narkomaniya xəstəliyinə düçar olan şəxslərin bu xəstəlikdən azad olunması ilə bağlıdır. Bu dəyişikliklər qüvvəyə mindikdən sonra, tətbiq edildikdən sonra maarifləndirmə istiqamətində də yeniliklərin şahidi olacağıq biz yoxsa yox? Biz mütəmadi olaraq bunu sizlə müzakirə edirik. Hər zaman studiya qonağımız olursunuz və həm tamaşaçılarımız məlumatlansın istəyirik. Həm də istəyirik ki, biz kütləvi informasiya vasitələri olaraq iştirakçı olaq bu prosesdə. Eyni zamanda bilmək istəyirik, maarifləndirmə tədbirlərinin də fərqli istiqamətləri olacaq yoxsa yox? Qeyd edim ki, qanunvericilikdə olan dəyişikliklərdən asılı olmayaraq Daxişlər Nazirliyinin əməkdaşları tərəfindən mütəmadi olaraq intensiv qaydada narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə aparılır. Düzgün qeyd etdiniz ki, biz dəfələrlə burada müzakirələr etmişik və narkotiklərin qanunsuz dövriyyəsinə qarşı əsas belə deyim ki, mübarizə üsullarından biri maarifləndirmə profilaktik tədbirlərin həyata keçirilməsi ilə bağlıdır. Bu tədbirlər mütəmadi olaraq həyata keçirilir. Hansı ki, Daxişlər Nazirliyinin əməkdaşları tərəfindən cari ilin 4 ayı ərzində 100-dən artıq məktəbdə maarifləndirmə tədbirləri keçirilib. Bir neçə ali təhsil müəssisəsində eyni qaydada narkotikin zərərləri ilə bağlı müvafiq məlumatlar verilib. Bundan başqa qeyd edim ki, vətəndaşlar arasında narkotik vasitələrin zərərli vərdişlərini özündə əks etdirən video sujetlərin, proqramların, müəyyən mahnıların hazırlanması ilə bağlı müsabiqə elan olunub. Və bununla bağlı mükafat da vətəndaşlara verilməsi ilə bağlı izahlar verilib. Həmin belə deyək ki, müsabiqədə istənilən vətəndaş, bloqerlər, jurnalistlər və ya da digər cəmiyyətin digər üzvləri özünə güvənən, inanan şəxslər bu müsabiqədə iştirak edə bilərlər. Bundan başqa olaraq son dövrlərdə Daxişlər Nazirliyi ilə Dövlət Reklam Agentliyinin birgə layihəsi formasında Bakı şəhər ərazisində 10, Sumqayıt şəhərində isə 3 narkotikin zərərlərini özündə əks etdirən reklam lövhələri yerləşdirilib və əhalinin sıx toplaşdığı yerlərdə bu lövhələr yerləşdirilmişdir. Bu, qeyd edim ki, sonuncu narkotik vasitənin qanunsuz dövriyyəsi ilə bağlı mübarizəni özündə əks etdirən qanunvericilik onu dəyişikliklər. Düşünürəm ki, narkotik vasitələrlə bağlı qanunsuz dövriyyəsinə qarşı mübarizəni daha da gücləndiriləcək və yeni meyarlar, yeni metodların üzə çıxarılmasına köməklik göstərəcək. Necəf bəy, xüsusən də təhsil müəssisələrində apardığınız müşahidələr,
araştırmalar neticede ne demeye esas verir? Biz narahatıq məktəblərimizdə, tədris müəssisələrində vəziyyət necədir? Bir məsələni xüsusilə qeyd etmək istəyirdim ki, 2022-ci ilin cari dövr ərzində, yəni 4 ay ərzində Daxili Dövlət Nazirliyinin əməkdaşları tərəfindən narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan 2293 nəfər cinayət məsuliyyətinə cəlb olundu. Hansı ki, bunların 4 nəfəri 18 yaşdan aşağı olan şəxslərdir. Və 66-sı isə qadınlardan ibarətdir. Alıb satan? Üzərində gəzirən, satan, bunların içində satış ilə məşğul olan da var, istifadəsi ilə məşğul olan da var. Bu, siz dediyiniz qaydada narahatçılıq doğrusu məsələdən əlavə olaraq bu Daxili Dövlət Nazirliyinin əməkdaşları tərəfindən tam nəzarətdə saxlanılır. Sırf məktəblərdə, ali təhsil müəssisələrində narkotikin satışının, o ərazidə narkotikin satışının həyata keçirilməsi ilə bağlı tərəfimizdən hər hansı bir fakt müəyyən edilməyib. Ancaq başqa bir yerdə, yaşadığı yerdə və ya da digər bir yerlərdə narkotikin satışını təşkil edən və ya da ki, az yaşlılardan, yəni 70 yaşına çatmayan şəxslərdən istifadə edərək narkotik satdırmaq və ya da dövriyyəsini təşkil etmək niyyətində olan şəxslər tərəfimizdən yaxalanaraq cinayət məsuliyyətinə cəlb olunur. Və bundan başqa narkotikin zərərli vərdişləri ilə bağlı çıxışımın əvvəlində də qeyd etdim. Mütəmadi olaraq bölgələrdə, o cümlədən paytaxt ərazisində narkotiklərin zərərli vərdişlərini, zərərli xüsusiyyətləri ilə bağlı maarifləndirmə tədbirləri həyata keçirilir. Ümumilikdə təhsil müəssisələrində, xüsusən məktəblərdə, müəllimlərin işlətdiyi ifadələrdə narkotik vasitə söz birləşməsinin olması da biraz valideynləri, insanları narahat edir ki, artıq onu deyirlərsə, yəni uşaq, şagirdə eşidirsə o sözü, istər-istəməz özündə formalaşdırır ki, bu nədir, bir təsəvvür yaratmağa çalışır və bəziləri düşünür ki, bəlkə bu ifadəni ümumiyyətlə işlətməsinlər. Düzdür, bəzi ekspertlər düşünürlər ki, hansı ki, müəyyən dərəcədə narkotiklərlə bağlı sanki narkotikin zərərli vərdişləri, zərərli xüsusiyyətlər olması ilə bağlı aparılan söhbətlər anti-reklama çevrilir və insanlar bunda maraq yaranır ki, nə üçün bununla bağlı bu qədər söhbətlər aparılır, danışıqlar olunur. Bir məsələni qeyd etmək istəyirəm ki, biz digər proqramlarda da bununla bağlı söhbətlərimiz olub və özümüzdə də Daxili Dövlət Nazirliyi olaraq narkotikləri vasitələrin qeyd edim ki, bax, keçən illə müqayisədə bu il həm cinayət məsuliyyətinə cəlb olunan, həm də dövriyyədən çıxarılan narkotik maddə daha artıqdır. Keçən ildə maarifləndirmə tədbirləri həyata keçirilib, kütləvi informasiya vasitələrində, məktəblərdə, digər yerlərdə. Ancaq bununla məşğul olan şəxslərin sayı yenə də artıb. Bunda əsas məqsəd ondan ibarətdir ki, insanlar tamah məqsədi ilə bu işlərlə məşğul olurlar. Təhsil müəssisələrində eyni qaydada, ilkin mərhələdə şagirdlərə düzgün istiqamət verilsə, düzgün qaydada bu narkotik maddələrin həm insan sağlamlığı üçün, həm milli genom fondumuzun məhvinə gətirməsinə səbəb olan bir amil kimi göstərilməsi, əlbəttə ki, müsbət tərəfləri olacaq ki, həmin şagirdlər bu istiqamətə yönəlməsinlər. Hansı ki, qaydada biz məktəblərə gedəndə, sadəcə söz kimi yox, həm də sujetlər şəklində, slayt formasında hazırlayıb təqdim edirik. Hansı ki, narkotik vasitə istifadə etməmişdən əvvəl həmin insanın hal-hazırki vəziyyəti və istifadə etdikdən sonra onun həyatında baş verən faciələr. Bununla bağlı mən düşünürəm ki, narkotik maddələrin zərərli vərdişləri olması ilə bağlı şagirdlərə məlumatlar verilməsi daha məqsədə müvafiqdir. Sıralamaya baxsaq, saxlanılan şəxslər ən çox hansı ərazilərdə, hansı şəhər və rayonlarda, bilmirəm, mümkündür bunu demək, yoxsa mümkün deyil? Demək olar ki, narkotik vasitələr ölkə ərazisində qaçaqmalçılıq yoluna gətirilir və qaçaqmalçılıq yoluna gətirilən narkotik vasitələr ölkə ərazisində daşınmasının, satışının təşkil olunması və o cümlədən Azərbaycan Respublikası ərazisindən tranzit yol kimi istifadə edərək digər ölkələrə, Avropa ölkələrinə daşınması məqsədi güdülür. Bununla bağlı sərhədyanı bölgələrdə Daxili Dövlət Nazirliyinin əməkdaşları tərəfindən daha çox əməliyyat axtarış tədbirləri keçirilir və bir dəfəlik olaraq küllü miqdarda narkotik vasitələr ələ keçirilir və qanunsuz dövriyyədən çıxarılır. Ancaq narkotiklərin ənənəvi qaydada satışın həyata keçirilməsi bölgələrlə yanaşı Bakı şəhəri ərazisində Suraxanı və Yasamal rayonlarını misal göstərmək olar və o cümlədən Sumqayıt şəhərində də narkotik vasitələrin istifadəçisi və satışını təşkil edən şəxslərin çox olması nəzərə çarpır və bu səbəbdən həmin yerlərdə Daxili Dövlət Nazirliyinin əməkdaşları tərəfindən kriminogen durum təhlil olunur
və daha çox əməliyyat axtarış tədbirləri keçirilərək eyni qaydada daha çox şəxs cinayət məsuliyyətinə cəlb olunur və narkotik maddələr qanunsuz dövriyyədən çıxarılır. Nəcəf bəy, daha çox hansı yaş aralığında olan insanlar buna meyil göstərirlər və aşkar olunan faktlar sırasında çoxluq təşkil edirlər? Qeyd edim ki, narkotik vasitələrin istifadəçi adlandırdığımız, yəni narkotik vasitələrin alicəsi olmuş şəxslər və buna daha çox istifadə etmək qaydasında maraq göstərən şəxslər gənclər təşkil edir, hansı 18-35 yaş arası şəxslər. Ancaq qeyd edim ki, narkotik vasitələrin istifadəçisi olan şəxslər gənclər olmasına baxmayaraq, narkotiklərin satan, qanunsuz dövriyyəsini təşkil edən şəxslər isə daha çox həddi buluğa çatmış və həyatı dərk edən valideyn olmuş şəxslərin özləridir. Bəzi hallarda vətəndaşlarımız qeyd edirlər ki, ölkə ərazisində narkotik vasitələrin yayılmasında və qanunsuz dövriyyəsinin təşkil olunmasında marifləndirmədən bəhs edirlər və gənclər mütəmadi olaraq sosial şəbəkələri izləyirlər və sosial şəbəkələrdə hansı ki bir ay ərzində, iki ay ərzində Daşlı Nazirinin əməkdaşları tərəfindən tutulan şəxsləri görürlər, ancaq buna baxmayaraq ölkə xaricində olan narkotacirlərin yalan vədlərinə, dırnaq arası onlara qayğı göstərmək vədlərinə inanıb, onların narkokuryerinə çevirirlər. Bu məsələlərlə bağlı diqqətli olmalıdırlar. Sualınıza tam olaraq bu formada cavab verim ki, gənclər arasında narkotik vasitələrin istifadəçi olması halı daha artıqdır. Ancaq bəzi hallarda narkotikin satışını təşkil edən şəxslər heç də narkotik vasitə istifadəçisi olmurlar. Bəzən keçirilmiş əməliyyat tədbirləri zamanı bu nəzərə çarpıb, hətta 2 bəzən 3 ali təhsil olan şəxs, müəyyən dərəcədə maddi rifahı yaxşı vəziyyətdə olan şəxs və qeyd edim ki, ümumiyyətlə həmin şəxsin həyatında hər hansı bir problem olmamasına baxmayaraq maddi cəhətdən və yaxud da ki, mənəvi cəhətdən, amma həmin şəxs artıq tamaq niyyəti ilə, daha artıq pul qazanmaq məqsədi ilə narkotiklərin satıcısına çevrilir, dövriyyəsini təşkil edir və bununla da Milli Genofondumuza mənfi təsir göstərir.